Bərdə Şəhəri kanalı sizlərə ən dəqiq yuxu yozmalarını təqdim edir. Kanalımıza abunə olaraq bizə dəstək olmağınızı xahiş edirik. Yuxuda balıq görmək. Yuxuda balıq görmək ümumi olaraq xeyrə şərh olunur. Yuxuda balıq görmək ən çox qismət xəbərçisidir. Sizə gələcək olan mal-mülk və bir çox xüsusiyyətlər yuxuda sizə balıq simvolu ilə görünür. Balıq görülən yuxular ən xeyirli yuxular arasında iştirak etməkdədir. Cəfəri Sadiqə görə yuxuda görülən balıq, mülk sahibi bir kimsənin, bakiri bir kızı, gələcək qəniməti, xidmətçinin əskəri işarələməkdədir. Daniel Peyğəmbərə görə balıq əgər isti bir yerdə görülmüşsə çətinlik çəkəcəyinizə, soyuq bir yerdə görülmüşsə yaxşı şeylərlə qarşılaşacağınıza işarə edər.